Bakıda ilk dəfə biosmart tipli avtobus dayanacaq pavilyon quraşdırıldı. Belə ki, ilk pavilyon Heydər Əliyev mərkəzinin düz yaxınlığında yerləşdirildi. Buradan müntəzəm marşrut xətləri üzrə 1, 2 və 13 nömrəli müntəzəm marşrut xətləri üzrə avtobuslar sərnişinlərə xidmət edir. Eyni zamanda Koroğlu Nəqliyyat Mübadilə Mərkəzindən şəhər mərkəzi istiqamətinə gedən ekspres marşrut xətləri üzrə avtobuslar hərəkət edir. Qeyd etmək istərdim ki, biosmart tipli avtobus dayanacaq pavilyonunun bir sıra əsas özellikleri vardır. Ən başlıca özellik elə adından da bəlli olduğu kimi dayanacaq pavilyonunun enerji təminatının alternativ mənbələrdən, yəni alternativ enerji mənbələrindən almasıdır. Güneş paneli ilə çalışmasıdır. Dayanacaq pavilyonun üzərində güneş pavilyonu quraşdırılmışdır və 24 saat enerji təminatı burada belə deyək də təmin edilmişdir. Digər bir əsas özelliği dayanacaq pavilyonunda dezinfeksiya duşlarının olmasıdır. Xüsusilə indiki pandemiya şəraitində bu olduqca vacib bir məsələdir. Verilmiş vaxt aralığında həmin bu duşlardan xüsusi dərman məhlulları, təbii ki, sərnişinlərimizin səhhəti üçün hər hansı bir təhlükə yaratmayan dərman məhlulları vasitəsilə avtobus dayanacaq pavilyonunun ərazisi dezinfeksiya olunur. Eyni zamanda burada quraşdırılmış xüsusi dezinfektor vasitəsilə də sərnişinlər davamlı olaraq əllərini dezinfeksiya edə bilərlər. Sərnişinlərimizin rahatlığı nəzərə alınaraq burada Bakıqard aparatı da quraşdırılmışdır. Mobil qurğuların, telefonların enerji təminatı həyata keçirmək üçün burada xüsusi USB portlar da mövcuddur, quraşdırılmışdır. Mən çox zarətka yerlərini bəyəndim. Telefonun, yəni zarətka saz olanda zarətka qoymaq olur. Spirt qoyublar orada, yəni virusa görə. Çox faydalı bir şeydir məncə də. Həm də ki, qanfordnadır, nətər deyim, oturacaqları var. Yəni, çox rahatdır. Biosmart avtobus dayanacaq pavilyonunun quraşdırılması ilə digər bir layihənin də icrasına start verilib. Layihə əsasən, paytaxt ərazisindəki dayanacaq məntəqələrinin hər birinə individual olaraq adlar veriləcək. Adlar əsasən dayanacaq məntəqələrinin yerləşdiyi məkana, həmin məkanda olan mədəni tarixi və digər əsas obyektlərə uyğun olaraq müəyyən ediləcək.